Əksər rayonlarımız ağ örpəyə bürünüb. Bu uşaqları sevindirsə də, qar özü ilə bəzi çətinlikləri də gətirib. Gəncə sakinləri deyir ki, uzun illərdir belə qar yağmırdı. Şəhərin bəzi ərazilərində ağaclar qarın ağırlığına tab gətirməyərək qırılıb. Şəmkir və Gədəbəyə yağan güclü qar yollarda hərəkəti çətinləşdirib. Gədəbəy-Şəmkir yolunda, xüsusilə Yasamal aşırımında sürücülər ciddi çətinliklə üzləşib. Yolların təmizlənməsi üçün duz və qum qarışığı səpilir. Quba-Xınalıq yolunun 35-37-ci kilometrliyində qar uçqunu qeydə alınıb. Yolun bağlanması nəticəsində həmin istiqamətdə yerləşən bir neçə kəndlə nəqliyyat əlaqəsi kəsilib. Yollar çox həddindən artıq təhlükəlidir. Bu da bu Qubada burada çox həddindən artıq, yəni qar, buz, yəni ki, belə səriştəsiz sürücü üçün bu yanlarda yəni ki, görünməyin heç bir yəni xeyri yoxdur. Gecə saat 9 radələrindən sonra nəqliyyat vasitələrinin hərəkəti bu yolda məhdudlaşmışdı. Deməli, ərazidə nəqliyyat vasitələrinin hərəkəti məhdudlaşmasının səbəbi bildiyiniz kimi 20-yə yaxın qar uçqunu olmuşdu. Buna baxmayaraq Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi Quba 5 sayı yol istismar idarəsinin ərazidə olan növbəçi texnikası və canlı qüvvəsi yolun hərəkət zolağını yəni qardan təmizləyərək həm Quba istiqamətində, həm Xınalıq istiqamətində nəqliyyatın hərəkətini bərpa etmişdir. Zaqatalada isə qar örtüyünün hündürlüyü 10-15 sm, bəzi yerlərdə isə daha çox olub. Zaqatala şəhəri rayonun yuxarı tala, Meşleş, Muxax, aşağı tala kəndləri və daha bir neçə ərazidə elektrik naqillərinin qırılması nəticəsində elektrik enerjisinin verilməsində qısa müddətli fasilələr yaranıb. Ən son məlumata görə bütün bu problemlər artıq aradan qaldırılıb. Səadət Ayaz qızı, Şəlal Ağaşirinova, ATV Xəbər.